Hər zaman həmkarları tərəfindən işçi arı adlandırılan rəqqasə Fatimə Fətəliyeva və Xuraman Şuşalı arasında olan narazılıq böyüməyə davam edir. Bir-birlərini potensial rəqib kimi görən tərəflərin gərginliyini şoməkan olaraq incələməyə çalışdıq. Eyni biznes fərqli insanları bir-birinə qarşı qoydu. Şov biznesdə ağlı ilə bütün enişli yoxuşlu yolları keçən rəqqasə Fatimə, əgər belə olmasaydı, bu aləmdə çoxdan əriyib yox olardı. Fatimə çox ağıllı bir qadındır. Ağıl və saf tam başqa şeylərdir. Yəni, mənim ağlım olmasaydı, mənim bu saflığımda mənə çoxdan da hop, yiyib udardılar. Bu incisənət aləmində sənin ağlın, demirəm ki, sən vundurkind olmalısan. Yəni, qadın heç bir zaman vundurkind olmamalıdır. Mən elə qadınları da, nidoş da hürmət etmək, amma qadın haradasa, belə deyim də, yəni çox şeylərdən xəbərsiz olmalıdır. Nə gözlər, bax, belə bir qadın, yəni nağıllar aləmi kimi bir nağıla bənzər bir xanım olmalıdır ki, həyatda o gözəllikləri hiss etsin və yaşasın. Fatimə Xuraman Şuşalı ilə aralarında olan gərginliyə münasibət bildirərkən, narazılığın qarşı tərəfin günahı ucbatından baş verdiyini söylədi. Biz o söhbəti öz aramızda danışıb və bu söhbəti bağlaya bilərdik. Sadəcə olaraq bu neçisə şişdi, o da nədən irəli gəldi, mən tərəfdən yox, Xuraman Şuşalı özü bunu neçisə açıqlama verdi və qayıtdı ki, güyəmiş mən hansı xınada onu dəvət ediblər. Yox, ya onu dəvət ediblər, ya mənə dəvət edilir, sonra mənə dəvət edilir, onu dəvət edilir, qarşı. Elə olmayıb, valla elə olmayıb. Xına yaxdı mərasimində mən xına yaxdı aparırdım və həmən o gözəl bir mərasimi aparan anda Xuraman Şuşalı ora bir müğəyyini kimi dəvət olunmuşdu. Sadəcə olaraq biz xına yaxdını aparan anda Xuraman Şuşalı gəldi, daxil oldu məclisə. Özünə uyğun xınanı necə aparırsa, bu cür başladı idarə eləməyə. Mən yenə də öz böyüklüyümü saxlayaraq, dedim, xoş gəlmişsən, filan beş məkan. Yəni, heç bir şey, belə bir şey olmamışdı. Əlbəttə ki, Xuraman Şuşalı harcısı xına yaxdı aparsaydı və mən gəlib belə bir hərəkət eləsəydim, məncə Xuraman Şuşalı da xoşuna gəlməzdi, düz deyilmi? Yəni, mən rəqqasə kimi gəlirəmsə, mən aparıcı kimi dəvət olunmuramsa və bu hərəkət eləyəndə, məncə biraz anlaşmamazlıq olardı. Xına daxili yüngülvari sorğu sualdan sonra Xuramanın niyyətini anlayan Fatimə üçün bu, stəkanı daşıran son damla olub və aləm bir-birinə dəyməyə başlayır. Məclis qutarandan sonra neçisi Xuraman Şuşalı gedmirdi, gedmək istəmirdi. Axıra qədər bizimlə oturmuşdu, məclisin axırına qədər. Neçisi Xuraman Şuşalı mənim işlərimdən sual verdi, filan, beş məkan ki, bunu harada düzətmişsiniz, bunu necə eləmişsiniz, bu neçiyə başa gəlib? Bu şeylər mənə çatanda mənə əlbəttə ki, pis təsirlədi. Bu şeyə görə mən incidim ondan. Və mən onu Instagramda bloka qoydum. Bir şey, nəsə dedim ona, yox. Zəng vurdum, nəsə dedim, yox. Sonra biz Nathan adınızı görüşəndə, biz böyük oturmuşduq, öz övladlarla bir yerdə, mən də oturmuşdum kömək içində. Xuraman dedi ki, necə sən Fatih etdim, çox sağ ol, yaxşıyam. Qayıt dedi ki, mən bloka qoymuşsam, mən də sənə bloka qoymuşam, belə gülə-gülə. Dedim, öpürəm səni, çox sağ ol. Söv, budur, odur, mən Xuraman xanımla heç anda görüşməmişəm. Fatimə ilə Xuraman arasında niqab oxşarlığına görə yaranan qalmaqala da rəqqasə aydınlıq gətirdi. Bir oğlan var ki, bütün, deyəlim ki, xanımlara aid salonlara, bax, bu cür yəni, taclar olsun, saç aksesuarlar olsun ki, satışda gətirir, təqdim edir, satır. Amma bunusa mənə, həmən cavan oğlan bunu mənə pay vermişdi və artıq bir il olardı bu bizim ofisdədir. Yəni, keçən illəri bu mənə pay gəlib. Mənə makiyaj elədilər, birdən belədimi, parçalara gətirin, nə bilim nələri gətirin, bunu gətirin. Başladım öz-özüm üçün şəkil çəkməyə belə. Özü də profesional şəkillər deyirdi, telefonla, təzə telefon almışam da, yəni ona görə belə yoxlayırdım, görüm necə çıxır da.
Hə, onu çəkmişəm, qoymuşam, bir də görüm hansısa saytlarda yazıblar ki, Xuraman Şuşalı, özü Xuraman Şuşalı axı başqa cür bunu bağlamışdı. Yəni ona görə qıda obyektinə çevrilmişdi o söhbət. Qalmaqalın bu tərəfinə də Fatimədən açıqlama aldıqdan sonra keçək rəqqasənin yeni iş birliyinə. Fatimə bundan sonra artıq rəqqasə Renka ilə çalışacaq. Mən xına gecələrimdə ümumiyyətcə gələndə müştəri nəsə danışanda ümumiyyətcə orada rəqs var, yəni şov kimi biz rəqqasiləri də dəvət edirik. Müştərinin ən birinci sualı olur ki, Renka olacaq? Bax, budur da yəni birinci olan sualı həqiqətən də. Bax, özü də danışa bilər bu haqda. İnşallah da belə bir ideyamız var, belə bir fikrimiz var ki, yeni bir layihə hazırlayaq. Mən birinci istəyirəm Fatihə, böyük təşəkkürümü bildirəm. Çünki o həmişə mənim yanımdadır. Yəni, həmişə bayaq da sən dediyin kimi, sən mənim muzumsan. Yəni, mən Fatihə baxıb çox güclü olmağa çalışıram. Görəm ki, o necə güclüdürsə, mən də onun kimi olmaq istəyirəm. Fatihə ilə biz o rəqsimizi istəyirik, bir rəqs birliyi eləyəcəyik. Onu da ki, yenə deyirəm, biz danışmağı sevmirik. Biz birinci eləyirik, sonra danışırıq. Biz də sonda həm Fatimiyə, həm də Renkaya gələcək işlərində uğurlar arz edirik.